Hamıya salamlar dostlar. Deməli, çoxdan idi ki, kanalımızda döyüş videoları yox idi. Ona görə də belə bir qərara gəldik ki, Fərd Abdullayevlə döyüşək. Düzdür, Fərd Abdullayev uşaqdır, amma ravn olsun deyə, yəni ki, eyni səviyyədə olsun deyə ona 5 barmaq əlcək gəndirəcəm. Yəni ki, MMA əlcəyi, özündə isə boks. Plus da ki, 50%-nə işləyəcəm, daha doğrusu 10%-nə işləyəcəm. Çünki 50%-nə işləsəm, yəni ki, qavırğası düşər yerə. Başım dostlar, Fərd Abdullayev hazırdır, hal-hazırda studiyadayıq biz. Bir də kim çoxu rəylərdində yazacaq ki, uşaqla vuruşsa nəmlə? Belədir ki, özümdən böyülə də vuruşmuşam, Nəriman Abbasovla vuruşmuşam. Videoma girib baxa bilərsiniz. Prosta sırf əyləncə üçün, yəni mən maraqlıdır ki, həqiqətdən. Mənə deyir ki, sən aşırılaram da konkret. Bir də baxacağım, neyini yirəm. Bir də dostlar, onu bildirmək istəyirəm ki, bu videonun baş sponsoru Vita Az-dır. Vita Az Azərbaycanın ən böyük elan saytıdır. Takışda kim tez bazar nəyisə satmaq istəyirsə, və ya əşya, və ya maşın olsun, ev olsun, Vita Az saytına girib, elan yerləşdirib, tez bazar sata bilər. İndi deyəcəksiniz ki, fərqi nədir Vita'nın başqa elan saytlarından? Sizə deyim, birincisi, siz elan qoyanda maksimum dərəcdə reklam olunur o elan. Ona görə tez bazar satılır. Takışda dostlar, link aşağıda olacaq. Vita Az. Və dostlar, çox uzatmadan keçək görüşümüzdə. Hamıya salam dostlar, mən Fərd Abdullayev. Bugün nə zevsindən, konkret zevsi darmadağın eləyəcəm də, beynim konkret sönüb. Mən də Amerikadan gəlmişəm də, küllü maya ilə gəlmişəm. Burada gördüyünüz üçün qızıl var. Qalibimizə birincilik verilir, konkret. Sənin olmayacaq bu... Ayda, pul vermişdim ona, ey! Birincilik verilir, ol da gedim, zevs şey eləyim. Dostlar, mən də Ruslan, yəni Zevs Quliyev. Bu günləri Fərədin pətəyiniz dağılacaq. Yəni, çox güvənir özünə. Var dövlətlə gəlib, yəni seyflə gəlib bura. Bir də onca. Sən burada öldürürəm. Minəcəm, sən. Şahsın Allah. Nəsə dostlar, həqiqətən də çox yavaşlayacaq Fərədlə. Yəni, çox yavaş. İyi butonda mənim kanalım olacaq, videom olacaq sevgisindən, TikTok videosu, gedin izləyin. Bir də dostlar, abunə olun, həqiqətdən əziyyət çək. Dostlar, birinci face to face olacaq, yəni yüz-yüzə gələcək. İndi düzdə Haşim zat yoxdur, heç işim yoxdur ki, deyər də, yəni. Özümüz edirik. Güzel günlərdə başlayalım. Apul mu verir? Kuşdan sonra bize girdi, düştük. Kırmızı gizli. Neyse Bir də dostlar, bir saniyəli videonu dayandırıram. İbutonda Motivator As kanalı var, girib abunə ola bilərsiniz. Çox həqiqətən səviyyəli videolar çəkirlər, biznesə aid, elə idmana aid, yəni ki, girib baxıb izləyə bilərsiniz. Alın, cüz xəstəsənsən. Cüz qorxdum ola. Lan, bu almaz qızlar gəlir ki, bir ayın vurma ola. Xəstə ola. Dostlar, bu özümü minamasız da, xiyar süduruqa kesin, ne oldu? Məndə yoxdur ki, özümdə 10 yaşında böyük adamın daha veriyorum, ama... Sələ zəni çıxmıb ola. Hala dəyir, mən çıxın, necə gəlir? Hələ, bəli, daha amel sonrası da özümüzün daha... Bələ, qanun, nə gələr, mən çəyir? Bir gələr, var dəyir.
Nasıl kanayıp kanayıp da o kadar davalar görmüşük. Oydacı ya da öldü. Haa kanka. Özel seçimden korkunuz zatımız yoktu. Özümüzde. Yalandı. Bağlı yoktu. 10 yaş böyüşsen de. Cüzmen sen de biliyorsun. Özüm de ben de böyüşer. Allah hakkı olsun öz dedi. He özüm dedim de. Yani bu da daha da ağlıyor. Babası koymayaz mı? Dedi sen çık koymayaz. Dedi ayıptı. Ya ne yaşı yaptı? Sen de. Sürtmen zibirle salmıyorsan da. Və dostlar, bu günlük bu qədər. Əgər bu videonu bəyəndirsə, like eləyin və kanalımıza abunə olmağı unutmayın. Bir də onu bildirmək istəyirəm ki, bu sadəcə əyləncə üçün çəkilib. Yəni ki, prost bekarsılıq idi, Fərid deyir ki, gəl vuruşaq. Nəsə dostlar, baş sponsorumuz da VitaAz, Azərbaycanın ən böyük elan saytı. Tez bazar nəyisi satmaq istəyirsinizsə, aşağıdakı linkdən VitaAz saytına daxil olub, elanlarımızı yerləşdirib və ya hansısa bir elanı tapıb, hansısa bir əşyanı tapıb ala bilərsiniz. Heç bir şey. Bu günü bu qədər, əgər videonu bəyənsə like eləyin və Instagram səhifəmizə abunə olun. Öpürəm hamınızı, sağ olun.